Gören boyda minik maşını idare etmeden çıxaraq işıq direğinə çırpılıb. 5 nəfərin xəsarət aldığı ağır qəza Bakı-Qazaq avtomagistralının rayonun Dəli Məmmədli şəhərindən keçən hissəsində qeydə alınıb. Zərbənin gücündən minik maşını yararsız vəziyyətə düşüb. Avtomobildə olan sürücü və 4 sərnişin isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Gəncədə yerləşən xəstəxanaya aparılıb. Bugün saat 3 radələrində xəstəxanamıza 3 nəfər xəstə daxil olmuşdur. Xəstələr Goranboy rayonunda avtoqəzaya düşmüşdülər. Xəstələri iş baxışda, xəstələrdə balın nahiyələrində çapılmış yaraları. Xanımın birində bu nahiyəsinin 3-də 1 hissəsinin qəlpəli sınığı. Xəstələr hal-hazırda müayinə və müalicələri xəstəxanamızda davam etdirilir. Xəstələrin vəziyyətləri orta ağırdır. Qeyd edək ki, Goranboyda baş verən yol qəza hadisəsi zamanı xəsarət alan sürücü və sərnişinlər Şəmkir rayon sakinləridir. Hadisənin baş vermə səbəbləri araşdırılır. Rahim Məmmədov, İlgiz Abdurrahmanlı, Dünya TV.